Verilişin baş sponsoru TH Yuyucu Tozları. Verilişin baş sponsoru Artego Saça Qulluq Vasitələri. Verilişin sponsoru Bialay Bambuk. Verilişin sponsoru Dəniz Mebel Salonu. Dəniz Mebel, evlərimizin seyirləyici güşəsi. Verilişin sponsoru Melisa Group Yaşayış Kompleksi. Verilişin sponsoru Art Dekor. Salam əziz tamaşaçılar, hər birinizi xoş gördük Həyat Tərzi Verilişinin daimi dəyərli izləyiciləri. Necəsiz? Biz yaxşıyıq, bugün çalışacağım ki, bələdçiniz olum. Çünki həyat tərzinizə bir balaca da olsa yeniliklər, dəyişikliklər gətirmək elə bizim üzərimizə düşür. Odur ki, qonaqlarım da gəlib, hamı yerində, hamı qaydasında sadəcə sizə gözəl bir əhval-ruhiyyə bəxş eləmək istəyirik. Əziz gözəl izləyicilərimiz, 510-38-04 nömrələrinə zəng vurub həm söhbət olacaqsınız bizimlə, çünki danışmaq istəyirsiniz, söhbətləşmək istəyirsiniz, dərdləşmək istəyirsiniz, sözünüz varsa mütləq bizimlə danışın. Və ya yanınızda kim varsa elə ondan danışın, bölüşün, içinizə salıb, ürəyinizdə saxlamayın. Çünki qonaqları təqdim edəcəm, sosial şəbəkədən danışacaq bugün. Düşünürəm, hər bir kəsin, hətta körpədən böyüyə qədər hər bir kəsin həyatında sosial şəbəkənin rolu var. Sizin də həyatınızda sosial şəbəkə rol oynayırmı? 510-38-04 nömrələrinə zəng vurun, həm söhbət olaq. Mən isə qonaqlarımı təqdim edəcəm. Müəllim, xanəndə, gözəl müğənnimiz, dostumuz, illərin dostu deyim, Sahib İbrahimov. Çox xoş gəlmişsiniz, müəllim. Çox sağ olun, əzizim Lamiyyə xanım, təşəkkür edirəm. Və bugün doğrudan da gözəl, dəyərli insanlarla bugün bu verilişi paylaşacağım və mənim üçün böyük şərəfdir və bizi seyr edəcək milyonlarla çox hörmətli tamaşaçılarımızı salamlayıram həyat tərzi verilişindən, Lamiyyə xanımın həyat tərzi verilişindən. Hər kəsin həyat tərzinə qarışacaq bir balaca, çünki sosial şəbəkə hər kəsin həyat tərzinə qalma-qal gətirir yaxşılıqdan əlavə. Sayqa, gözəl prodüserimiz, dostum, Sayqa Cahid yaradır, istəyəndə götürür sıfırdan, eləyir 150. İstəyəndə 150-m vurur yerə olur sıfırdan da aşağı. Necəsən, Sayqa, xoş gəlmişsən. Təşəkkür edirəm, salamlayıram hər kəsi. Bu proqram mənə o qədər doğmadır ki. Doğma, əziz. Deyəndə ki, liderə derim ki, təbii ki, həyat tərzinə gedirəm. Və doğrudan da bu proqramın təsiri həyat tərzini bir çox insanlarda dəyişdirib. Yaracılığında dəyişdirib. Ondan sonra dünyaya, ümumiyyətlə, ətrafa baxışında dəyişdirib. Və bugünkü mövzunda o qədər yerinə düşür ki. Doğrudan. Həlbəttə. Sıfırlamışdın elə bilirdim bizi. Sən demə, o sən döyüsən. Sonra danışacaq. Çingiz Əhmədov buradadır, gözəl aktorumuz. Respublikanın əməkdar artisti. Arzu edirəm, xalq artisti olasınız. Bu mənim arzumdur. Niyə də? Arzu elə bilmərəm. İnşallah, inşallah. Çingiz Əhmədov gözəl, sevimli dostum. Xoş gəldiniz. Çox sağ ol, canım. Demişəm, axı tez-tez gəlin. Mən çox istəyirəm səni, bu qarşılıqlıdır. Bəli. Və bugün də buradayım. Prodüserimiz bizim Röşən mənə zəng eləyən kimi həmən bizim bu dəqiqə ələ eləyən vaxtımızdır ki, hara gedik, hara getməyək. Amma bura Sayqa xanımın sözünə qüvvət verirəm ki, ayaq özü gəlir. Redaktorumuzdan söhbət gedirdi. Bəli. Onun WhatsApp-ı ilə nə işimiz var idi? Yox, görüb iki dənə dodaq qoyub ora. Çox var, dedim ona ki. WhatsApp-da. WhatsApp-da deyirəm, var Röşə, bu nədir Allah xeyrə calasın. Görsən bilər, amma iki dənə dodağı qoyub ora. Bax, belə də olur əslində, bir çox əhval-ruhiyyəli proqramımız olacaq və Elvi müəllim buradadır. Bildiyiniz kimi, bizim satış direktorum, Elvi müəllim, LG şirkətinin, bizim yoxdur, həyat tərzinin yox, LG şirkətinin
marketing müdürü və bizim dostumuz. Artıq elbəm, siz ilk gələndə mən belə oxuyurdum. Aha. Uzun məsələləri. İndi oxumuram. Rahatça deyirəm marketing müdürü. Mənim üçün ümumiyyətlə marketing, mən sevirəm marketingi. Çünki 21 ildir ki, həm bu reklam bazarında varam, həm də ki, reklamın sevirəm. Bir də yazdılar mənə ki, sosial şəbəkələrdə nə qədər reklam, bu reklam deyil, bu marifləndirici, bəzilərinin bilmədiyi və bəzilərinə çatdırmaq istədiyimiz bir, belə deyək, reklam deməyək, məlumat. Sadəcə informasiya, məlumatdır, deyil mi? Bir görsən ki, nə isə təqdim edirsən, əslində bunu təbliğ edirsən, yaxşı təbliğ. Bir mənada təbliğ edirsən. Bunlar təbliğ olunan şeyləri də artıq belə reklam olaraq olanda və üstündən xətt çəkmək istəyirlər. Amma doğrudan da əgər bugün istənilən bir sahədə bazara, yeni bir şey gəlibsə, yeni bir ürün gəlibsə... Onu niyə göstərməyək və niyə məlumatlandırmayaq sizi? Niyə deməyək ki? Bax belə, bugün Elvin müəllim bizi məlumatlandıracaq. Baş sponsorumuz LG şirkətinin qeyri-qida məhsullarıdır. O, Teç deməkdir. Teç, yuyucu vasitələr, yuyucu tozları bizim baş sponsorumuzdur. Biraz sonra daha ətraflı danışacaq. Belə, əslində, bir gün səhər-səhər yuxudan oyanarkən sosial şəbəkəni açdım və pis bir xəbərlə rastlaşdım. Gözəl psixoloq, gözəl dostumuz, hər kəsin çox sevdiyi Dayanət bəy intihar edib. Yəni, bunu da sosial şəbəkədən bildik. Əslində, Allah rəhmət eləsin deyim, qeyd eləməsək mümkün deyil. Çünki çox gözəl dostumuz idi, çox adətən savadlı, ağıllı oğlan idi. Özü nəsiyyət verirdi adətən Dəli. İnsanlara. Dəli. Amma birdən belə olmağa mənə də çaşdırdı. Səhər-səhər elə oğlum evdə dedi ki, biz belə bir şey hamı çaşdırdı. Bir neçə gün öncə efirdə idi, yəni bilmirəm, belə də olur hərdən. Çox məyus oldum, çox pis oldum və Allahdan rəhmət diləyirəm. Belə ölüm əslində heç kəsə arzulamırıq. Əslində ölüm 80-dən sonra, 90-dan sonra gələndə eybi yox deyirsən ki, bir yaradan bir ölməlidir. Amma belə ölüm heç arzulamırdım. Dayanətə ümumiyyətlə arzulamırdım. Çünki Allah ona rəhmət eləsin. Çünki Dayanət o qədər pozitiv insan idi və hər kəsə pozitivlik verirdi ki, mən hələ... Hələ o şoktan. Əslində Sayqa xanıma da mən xəbər verdim, heç bilmirdi. Çünki mən bilmirdim, yox. Amma səhər-səhər açdım və gördüm Lalə Məmmədova bizim müğənnimiz yazıbdı ki, bir neçə gün öncə verilişdə idik və mənə dedi ki, Lalə xanım, gedək çay içək, biraz dərdləşək, söhbətləşək. Deyir, o qədər uzun danışdıq, kəşkə deyir. Deyir, dedim ki, bir neçə gün sonra görüşərik və elə də qaldı. Yəni, kəşkə deyir, görüşə, bəlkə oturardı, bəlkə deməyə sözü var idi, bəlkə doğrudan da. Yəqin ki, hər kəsin dərdinə qulaq asan, dərdinə şərik olan insanların öz dərdində danışmağa ehtiyacı var. Hərdən gərək bir-birimizə doğrudan qulaq asaq. Ona görə deyirəm, 510-38-04 nömrələrinə zəng vurun, həm söhbət olaq. Mən bu məqamda mahnı istəyirəm. Vaxtımız varmı? Vaxt var. Var. Sahib müəllimdən, müəllim deyəcəm sizə sahib müəllim. Çünki siz müəllimsiz, siz dərsin tələbələriniz, şagirdləriniz və yetişdirirsiniz. Bir gözəl bir, belə gəmli dayanma gəlsin sizdən. Talih Hacıyev, Şamxar Rüstəm. Əslində bu mahnı Allah onlara dərəm. Sevənlərindir dünya deyib qayğırıb şairimiz və gözəl bəstəkarımız da bunu nota köçürübdü. Yenə də Dayanət qardaşımıza Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Oxuyaq. Oxuyaq. Sevənlərindir dünya, belə qəmli dayanma. Görüşümə gəlmişəm, sən ey gözü bənövşəm, gözünəm bir dayanma, bilə qəmli dayanma, səsinlədim dünya, sevin sənin dünya. Soyuğu var adım, bu yol senin.
yatsın izinde, güneş gülsün gözünde, bir sevinç tap özünde, bela gemi dayanma. Sasinledim de dünya, sevin senin de dünya, sevenlerim de dünya, bela gemi dayanma. Var soyumu sözler doludur, ben gemi dayanmam. Kömür bulut değilsen, sınıf ümit değilsen, sen ki sükut değilsen, ben gemi dayanmam. Sasinledim dedim, senin de dünya, sevenlerin de dünya, bela gemi dayanma. Var soyumu var adım, bu yol sevgi yoludur, yürek sözde senin de dünya, sevenlerin de dünya, bela gemi dayanma, bela gemi dayanma. Teşekkürler, çok sağ olun, çok güzel nağmədir və deyim ki, rəhmətli Talehin bəlkə də yazdığı əsərlərin arasında ən gözəl nəğmə, ən gözəl nəğmə budur. Yəni qəm qüssə kədər milyon kilometrlər uzaq olsun, amma sevgidən qəmlənək, qüssənənək, deyil mi Çingiz müəllim? Bəli. Sağiq xanım. Çox yaxşı oxuyub bunu sahib. Yəni bunu Allah qəni-qəni rəhmət eləsin. Məmməd Bağır-Bağırzadə o bunu başqa formada ifa edib, tamam başqa fərqli, amma fərqi var, dəyişməsi var ki. Oxuyanlarımız çox olub, Məhəbbət Kazımov rəhmət eləsin. Allah rəhmət eləsin, beyin onda ölüm günüdür, yəni anım günüdür. Anım günüdür, Allah rəhmət eləsin, o da ifa edib Könül xanımdan olub. Ruhları şad olsun. Ruhları şad olsun. Şəhətlərini dəyişən insanlar. Bir nəsinə cümə axşamıdır, bütün dünyasını dəyişənlərə Allahdan rəhmət diləyirəm. Təbii ki, bu hisslərə qapandıq yenə də dəyanətin bu xəbəri ilə. Belə, sayqa. Necədir vəziyyət? Vəziyyət belədir ki, həyatdır da, xeyirlə şər, bacı qardaşdır. İndi kədərlənirik, birazdan güləcəyik, çünki həyat davam edir. Əslində, bugün bir çox insanlar çox pis təsir altına düşüblər. Mən də bir şəkil paylaşdım sosial şəbəkədə, yazdım ki, həyatı sevmək lazımdır əslində, yaşamalıyıq ən azı uşaqlarımıza görə və ətrafımızda bizi sevənlərə görə yaşamalıyıq. Bu həyatı sevməlik, ömür qısadır, həyat gözəldir, yaşamağa dəyər. Məncə, heç də belə pozitiv olaq. Ümumiyyətlə, mən bir söz deyim, sizin sözünüzə qüvvət. Allah yenə də rəhmət eləsin, amma insan özü-özünə qiymət. Qıymaq bu, böyük günahdır, mən belə başa düşürüm. Mən də qıymaq bilirəm. Bu, aqil bir insanın, ağlı bir insanın, insanların dərdinə çarə edmək bacaran bir insan belə bir yola əl atması bir az nə bilim. Əslində, məktub da yazıb qoyubdu ki, yəni bu yolu seçdim, heç kimi günahlandırmayın, belə istəyirəm. Böyük Rəbbimiz qarşısında bu, böyük günahdır ki, insan özünə qıymaq. Təbii, Allah axırını böyükdürəsin. Belə. Həyat ərzində proqramımız davam eləyir. Sayqada qalmışdıq. Sayqa, buyur.
Sosial şəbəkə sıfırla. Yox, əslində qalanda mən Firuzə adında bir qızımız var, onu salamlayıram. Firuzə nədənsə mənim işlərimə, ondan sonra bəzi bu səhifədə olan şeylərə biraz maraqlıdır deyə özü mənim adımdan bir fan açıb. Fan yazmayıb ama. Fan yazıb, yazıb. Mən görməmişəm. Hə, yazıb. Mən neçə vaxtı sən demə o fanı izləyirəm. Fanı izləyirəm. Və küsmək başladı bizdə ki, bu niyə bizi sıfırlayıbdır, bizə çatdı. Yox, amma Instagramda özüm, öz adımda var. İndi zəng edib Sayğıya Rövşən, deyir ki, sən bizi sıfırlasan da biz səni efirə çağırıq. Deyir, yox, heç mi sıfırlamamışıq? Deyir, bir dən gülün, səhifəsinə girək ki, 1576 nəfəri izləyir. O qədər... Bu bizi sıfırlayıb hamısını, fan sıfırlayıb, bu 1500... O qədər adam izləyərlər, qurbanım. Yox, vaxtım olmur çox. Bilirsən, vaxt ilə hansılarsa olub qeydir. Necə layiq qoyursun hamısını? Vaxt olanda baxıram, deyirəm ki, bunları çıxartmalıyam. Çünki bir gün öz nəzərimdə saxlamışım ki, bir gün vaxtım olsun... Bütün Instagram və Facebook səhifəmi hamısını demək olar ki... Sıfırlayasın. Yox, sıfırlamaq deməzdim. Heç olmasa 100-də, 100, 150, 200. Çünki məni izləyənlər haradasa 30 mindən çox adamdır. Yəni, onlara hörmət, nə isə bir şey bölüşürəmsə, hamısı, yəni ən çox... 90-60-90 elə deyilir. Bundan öncə danışdıq axı, təbliğat xarakterli, hansısa şeylər... Amma çox lazımdır bizə hərdən. Əlbəttə lazımdır. Çünki bilsin, əvvələr deyəndə, yəni ki, bu Instagram, Facebook filan olmayanda, yəni 2000-in əvvəllərin, belə deyək, həmin illərdə gördüyümüz işləri biz çox insanlara göstərə bilmirdik. Efirə bir adam baxırdı, biri baxa bilmirdi. Amma bugün nə gözəl ki, Instagramla da canlı yayım eləyə bilirik, Face-dən də canlı yayım eləyə bilirik və efirlərdə, məsələn, bugün biz bu proqramdayıq, canlı efirdə çox insanlar görə bilmir, amma YouTube-a qoyulan kimi mən onu öz səhifəmdə paylaşıram. Niyə də görməsinlər? Əgər maraqlı söhbət varsa, qoy eşitsinlər. Sahib müəllim, var mı Instagram səhifəniz? Hacım, mən bu sosial şəbəkələrdə demək olar ki, yoxam, heç başım da çıxmır, mən cahiləm bu sahib, bir dənə WhatsApp bilirəm. Bir dənə onu yaza bilirəm, başqa heç bir şeydən nə danışacaqdır. Mən heç başım çıxmır ha. Bu İnstagramdır, sonra... Amma sizin səhifəniz olmalıdır da, kimsə işlətsin də sizin səhifəni. Əşi, yox, onu da istəmirəm. Amma siz məşhur müğənnisiniz. Məşhur olsam, şagirdləriniz var, tələbələriniz var. Siz müəllimsiniz. Bilmirəm, nəsə... Öz də qazaqlısın. Öz də qazaqlısın. Sevmirəm, nəsə, bilmirəm, valla, doğrudan. Başım da çıxır. Ən azından sizdə ailədə kimsə ola bilər, yaxın dostlarınızdan kimsə ola bilər ki... Uşaqlar işlətə Qazaqda daş saralda qalmışam, mən gəlib paka çıxamıram. Sizin başınıza nə iş gəlir? Mən heç nə, demək, mən söhbət ondan gedir ki, dekabrın 27-si, mənim 54 yaşım tamam oldu. Təbrik edirik. Çox sağ ol canım mənim, bütün ad günü olanları təbrik edirəm, səmimi qəlbdən. Evdə mənim xanımım hər dəfə danlayır mənə ki, bu sənin o telefonlardan da bundan. Gəl, Allah sənə üçün, bir sənə üçün WhatsApp açıq da, sən lazımsan axı. Bütün telefonlarda var da WhatsApp, olmur sizdə? Var, axı mənə getdilər oğlumla, həyat yoldaşım, bu dəqiqə baxırlar bizə, Mehriban xanım və İbrahim və getdilər mənə. Mehriban xanım, İbrahim. Və mənə mobil telefon aldılar, o telefon bir aya qədər qaldı. Mən qorxudan onu işlətmirəm, başım çıxmır da istəmirəm. Mən doğrudan da baxırsan ki, orada nələr yazılır, nələr yazılır. Birin qoyun, birin götürün. İnstagram açdılar mı sizə? Açıblar mənə. Nə cür gedir? Yəni, mənə WhatsApp var. İnstagram səhifəniz nədir? Şəkilim var orada, şikilinə. WhatsAppdır. WhatsApp elə onu açmamışam tam. WhatsAppda var. Hə, WhatsApp var. WhatsAppa öz şəkilinizi qoymuşsunuz. Rövşəndən fərqli olaraq. Sözsüz ki, o şəkili görən insanlar, tanıyanlar başlayır yazmağa. Və özüm hələ ki, tam bilmirəm nədir. Qızıma deyirəm, aç gör kim nə yazıb, nə inəyib. WhatsApp olmaq üçün gələk nömrənizi bilsinlər də. Hə, başqa bir nömrə qoymuşam, o WhatsAppı sizin Rövşən bilir. Gördü. Tez örgənməyik. Yəni ki, ona istəmirəm. Kiminə yazışır? Orada istəmirəm. Çingiz müəllim, Arvadağa getdi, telefon aldı ki, yazışasınız orada. Necə yəni, başqa nömrə qoymuşsunuz? Yox, xoşlanmıram da yazışım. Sadəcə dostlar var ki, artıq o dostlar bilən insanlar yazırlar və mən də cavab yazıram. Birisi nəyə görə? Mən bir şey götürüm, deyim sizə. Bax, qonşu kanalda bir serial gedir. Orada çox maraqlı aktorlar çəkir. Rövşən İsaq, Vicdan Haqqı. Mənim oğlum da oradadır. Buradan salamlayırıq, Rövşəni də, İbrahimi də. Nəyə getirirəm? Bu aktorlar üçün nələr yazırlar, Aylamiya xanım? Nə yazırlar?
neler yazırlar, təqqirlər yazırlar, tənqidlər yazırlar. Elə bir ki... Elə bilirlər ki, o filmin içindəki həyatı... Amma bunlar aktördür. Mən başa salmaq istəyirəm ki, ay insanlar, ay millət. Bu insanlar, çəkilən insanlar burada aktördürlər. Tamamlayırlar rolü. Burada bunu deməli, yaxşı oynayırlar da rolü. Yaxşı oynayırlar, bəli. Deməli, yaxşı oynayırlar ki, o hissi qapandırıblar bu cəmatı. Bilirsiniz, nifrət eləyən kim, yaxşı yazanlar kim... yazırlar, hansı Çingizin oldu? Çingiz neçidənədir? Bir dənə Çingiz var da bilirlər. Doğrudan da ki, yani, Çingiz da təkcə filmə və yaxud da ki, hansısa serialla əlaqədar deyil. Sadəcə olaraq, indi biraz öncə mən Instagramda paylaşdım ki, Gözəl Lamiyəmizin həyat tərzi proqramında olacaq. İndi biz proqramdan çıxandan sonra mən baxacağım ki, orada nələr yazıblar. Bizim bütün bu danışığımızı, bizim bütün bu söhbətimizi hamısını demək olar ki, onlar orada analiz eləyir. Doğrudur, yanlış fikirlər, qısqanc fikirlər, bunlar olur. Amma onun içərisindən biz yaxşısını götürməliyik. Olur, olur. Mən onu demək istəyirəm ki, olur. Yəni, hər kəs öz gözü ilə görür onu. Mənim aləmdə biz özünə hörmət eləyən insan onu yazmaz o. Əlbət. Bundan gedir söhbət. Axır mənim oğlum orada yazdı ki, biz şəkilimi qoydu ki, canım atam, bu insanı təbrik edirəm. Və ondan sonra insanlar bilib ki, hə, bu Çingiz Əhmədovun oğludur. Ondan sonra yazmadı. Hə, o başqa şeylər yazıb, halal olsun, qəşəngdir, bulandır. Baxıram ki, lazımlı, lazımsız şeylər yazırlar. Səviyyəsiz və səviyyəli şeylər yazırlar. Bu, səviyyəlini yazın, səviyyəsizi götürün. Baxın, hər kəsin öz yaxını var, öz dairəsi var. İndi biz, belə deyək də, ən çox da sizlər, yəni siz, gündəmdə olan adamlar, gündəmdə olan insanlarsınız. Təsəllün, hər dəqiqə sizin də öz ailəviz, özünüzün o məxvi bir şeyləriniz var. Amma hər dəqiqə tanımadan, bilmədən, kişisi, qadını bilmədən yazır ki, canım, ürəyim, əzizim, sizi sevirəm. Heç xoşum gəlmir o sözlərdən. Məsələn, çox istəyərdim ki, bu şeyləri, mən artıq son zamanlar belə eləyirəm. Kimlər ki, yazdı canım, əzizim. Salırsan bloka. Salıram hə bloka. Ki, ən azından mən sənin canın necə ola bilərəm, əzizim. Blokda saxla, evə buraxma gəl. Belə, dostlarımızdan danışacaq. Əslində, Instagramda da dostlarımız var. Buradan mənim 70 minli Instagram dostlarımı hamısını salamlayıram. 70 olmuşuq artıq. Yəni, var ki, adamlar var ki, özləri alır onu. Mən heç vaxt, mən həmişə təbiiliyin tərəfdarı olmuşam və o... Biraz belə süni şeyləri sevməmişəm. Ümumiyyətlə, keçən dəvə bir şəkil qoymuşduq, dünən deyəsən demişəm, bir uşaqlığım, bir də indiki mən qoymamışam, onu keçmişə səyahət deyilən bir səhifə var, uşaqlıq şəkilimi paylaşmışdım, götürüb ikisini yan-bayan qoyubdu, yazıblar ki, kim bu qədər əməliyyat eləsəydi, belə arıq qalardı. Bir ara fikirləşdim ki, bu mənim haqqımda mı deyirlər? Yəni, heç vaxt kilolu olmamışam ki, kimsə mənə desin ki, yəqin əməliyyat. O qədər söz yazmışlar, inanın ki, o danışmağa dəyməz. Amma mən demək istəyirəm ki, buradan salamlayıram 70 minlik. Dostlarımı, yaxşı dostlarım var, qəşən sözlər yazılar, əhvalımızı xoş eləyirlər. Niyə ki, pisə də pis yazsınlar, nə xoşlarına gəlmir yazılır, görürsünüz, mən pozmuram və cavab verirəm. Tənqid olsun, bir də görürsünüz, yazılar ki, Lami xam, çox danışdınız, qonaqlara imkan vermədiniz. Amma neynim, dostlarım var, mən onlardan danışmalıyam axı. Bu, Melisa Parkdır, Melisa Qrupdur, baş sponsorumuz Melisa Qrup. Əziz gözəl izləyicilər, bilirsiniz ki, mən bilirəm ki, siz ev almaq istəyirsiniz. Siz də bilirsiniz ki, biz sizə təqdim edəcəyimiz, bax, bu baş sponsor sizə də lazımdır, bizə də lazımdır. Kim ev almaq istəyir? Kim almaq istəyir? Hamı baxır mənə, ha. Hamı istəyir ev almaq. Odur ki, diqqətli olun və hazır olun. Melisa Qrup, Melisa Yaşayış Kompleksində və Melisa Residence deyilən gözəl bir, ümumiyyətlə, Melisa şəhərcikdir də, bildiyiniz kimi. İstədiyiniz evi, istədiyiniz kvadratı, istədiyiniz mənzili əldə eləyə biləcəksiniz. Əsas odur ki, ürəyiniz istəsin. Əgər ev almaq istəyirsinizsə, hazırlaşırsınızsa, əgər kirayə yaşayırsınızsa, fikirləşirsiniz, haradan ev alaq, bu Melisa qrupdur.
Çünkü Melisa Group A ve B binasını artık Melisa Yaşayış Kompleksinde təhvil verdi ve en esası odur ki CDY binaları tikilmekte devam edir. Bu yakınlarda 2017 yılın sonunda 2018 yılında bir binalarımızı təhvil vereceğiz ve siz B binası təhvil verilende de ben bir daha demek istedim ki 272 mənzildən ibaret B binası təhvil verildi. Çok mühteşem, kupçası, texniki pasportu, isti suyu, soyuq su, isitme sistemi, gazı, ışığı, daimi suyu. Bundan artık ne istəyirik sayqa biz? Ne istəyirik? Heç nə, mənim kimi evsizler için gerek edemiyor. Evin yoxdur, bax git. Bax Melisa Grupa, heç cəhd eləmişsin Melisa Grupa gitmə. Şərtlər, mən hər zaman çəkirəm ki, görsən şərtlər necə olacaq. Bax cəhd eləməmişsin, ona görə də evin deyirsən ki, evsiz. Cəhd eləyin, o deyir, lotereya deyir ki, mən niyə udmuram, oradan bir səs gəl, get bir dənə lotereya al, sonra ud da. Lami xan, məkan haradır? Yaxşı, o lotereya harada satırlar, cəhd eləmişsin yerini deyirəm, məkanı deyirəm. 20 Yanvar metrosundan Tusi klinikasına tərəf gələn Həsən Bəy Zərdabi küçəsi var, 92A. Bax, orada böyük bir şəhərcikdir. İnanın, bax gördünüz kadrlardan. O qədər gözəl binalar, həyəti yaşıllıq, hələ tikilməkdə davam edir. B binasını təhvil veriblər 3 dayanacağından, 3 mərtəbəli dayanacağından. Nə qədər böyükdür. Və bir get ofis də oradadır, performans centrin yaxınlığında. Deyir ki, pul nə qədər? Onu bax, mən nə bilim pul nə qədər? Sən baxır ki, sən nə qədər kvadrat istəyirsən. Gedirsən, deyirsən bu kvadrat. Yəni, şərtlər. Aha, şərtini deyin. Şərtlər. Bu adam balanmaq istəmir. Şərtləri deyirəm sizə. İlkin ödəniş 30%. Qalanını yavaş-yavaş ödəyirsən, faizsiz. İlkin ödəniş 30%. Onu yenə də gedirsiniz. Melisa Residence var. Onu da bu deyirsən, ol deyir. Belki evde satım size. Aslında baş ofise sizi davet edirəm, sahib müəllim. Oğlunuz var, evlendireceksiniz. Niye de bir iki ev artık olmasın ki? Böyle yetirsin amin. Həmişe ruzumuz var. Həmişe ağlamayaq demeyek ki yok. Hamının 5'den 3'den ruzusu var. Odur ki 30% ilkin ödəniş olmaqla tam təmirli və təmirsiz o sizin istəyinizə baxır. Sipariş edirik. Sayğa gönlünüzə baxır, balaca uşaqlar. Ev istəyir, ev istəyir. Sayğa ev istəyir. Bir qadın nə istəyir? Ev istəyir. Və salam. Melisa qrupa buradan təşəkkürlər. Ulduz 3939 və ya 050-240-3939-a zəng vurursunuz. İnformasiya, məlumat alırsınız. Və nəzərinizə çatdırım ki, online www.melisapark.az saytına daxil olanda online olub kameralarla bax, tikinti gedir. O tikintini 7 gün 24 saat müşahidə eləmək olur. Yəni, baxırsınız, görürsünüz tikintilər necə gedir. Belə şəraiti olan isti, soyuq su əsas odur. Ev hazır olan kimi sizə texniki pasport verilir, kupça verilir. 8 ildə bir binada yaşayırıq, kupçamız yoxdur Azər Əliyev küçəsində. Amma Melisa Group o dəqiqə köçməmişdən kupça verir. Bax, bundan gözəl nə ola bilər? Təşəkkürlər Melisa Group'a, bizim baş sponsorumuza. Ən güzel. 3 küçəyə çıxışı var. Tbilisi prospekti, Həsən Bəy Zərdabi, bir də 3-cü küçə var, o yadımdan çıxıb da hansı. 3 küçəyə çıxışı var. Belə rahat yer, mərkəz odur ki, hər kəsə evli eşikli olmağı arzulayıram. Arzu edirəm ki, amin. Ən azı bir eviniz olsun, o da Melisa Park'dan və ya Melisa Group'dan olsun. Belə. Və yeri gəlmişkən, sayqa kilo almışsan, yoxsa kilo vermişsən? Hələ ki, nə almışam, nə vermişəm. Krizisdir. Yox, bilirsən məsələ nədir? Məsələ odur ki, biz bambuqdan danışacağıq. Mən kilo vermək istəyən, yəni arıqlamaq istəyən xanımları və bəyləri sevindirmək istəyirəm. Artıq bir neçə gündür ki, mənim verişimlə. Biolive bambuq. Bax, bu gözəl kapsulaları görürsünüz. Bu nədir? Minerallarla dolu, vitaminlərlə dolu gözəl kapsulalardır. Bu, xüsusilə səhər tezdən durursan, ac qarnına 2 kapsula içirsən. Saxlamışam, göstərin. 2 kapsula. Sonra ürəyin istəyir yemək, ye, ac qarnına içirsən. Ürəyin istəmir, yemə. Çay iç, qəhvə iç, öz işindir. Tort ye, şirniyyat ye, yenə öz işindir. Əgər yemək istəsən. Amma 2 kapsulanı içirsən, 1 həftəyə kilo yarım arıqlayırsan, 2 həftəyə 2 kilo yarım, 3 kilo, 3 həftəyə 4 kilo, 4 həftənin sonunda bir aya 5-6 kilo piqatlarının düşməni olan Biolive bambuqla arıqlayırsan. Odur ki, arıqlamaq istəyən xanımlar və bəylər, əgər arıqlamaq istəyirsinizsə, yəni piqatlarınızı aradan qaldırmaq istəyirsinizsə, piqatlarının yeganə düşməni var, o da Biolive bambuqdur.
Yeri gelmişken deyim ki, kapsulaları kabul edirsiniz. Bir ay, iki ay, artık bir 10 kilo, 12 kilo arıqlayandan sonra təbii ki, kabul eləməyəcəksiniz. Daha bu lazım olmayacaq. Elə bilməyin ki, qəbulu dayandırdıqda, yəni dərmanları içmədikdə, siz yenidən o kilonu qaytaracaqsınız. Yox, o kilo geriyə qayıtmayacaq. Ən gözəl onu da apteklardan istəyəcəksiniz və gördüyünüz nömrələrdən sifariş edəcəksiniz, əziz gözəl izləyicilərimiz. Aptekların hamısında var. Vaxtınız yoxdursa, sadəcə almaq istəyirsiniz, amma vaxt yoxdursa nömrələrə zəng vurursunuz və sifariş edirsiniz. Faizsiz, heç nəsiz, yəni pulu ilə neçəyə satılırsa o qiymətə də gətirib sizə çatdıracaqlar. Əsas odur, pi qatlarının düşməni olan Biolife Bambuk sizin ürəyiniz istəyən vaxtı, ürəyiniz istəyən qədər arıqladacaq sizi və ən əsası arıqlayandan sonra bir daha deyirəm ki, o kilo geriyə qayıtmır. Belə. Bu da belə, sponsorumuz Biolife Bambuka təşəkkürlər. Arıqlamaq istəyənlər mütləq müraciət eləsinlər. Yo, mənə yazıblar ki, sosial şəbəkədə bu qədər kim əməliyyat eləsəydi, belə də arıq qalardı. Bu barədə maşallah xoşbəxt idi. Xoşbəxt idi, hə. Allah, sən çox xoşbəxt eləsin. Yəni, bu əslində biraz... Görmü, sən necə qalı bu dərman? Dərmanlardan indi deyəcəyim. Bir ikisini də siz deyin, Çingiz müəllim, yaxşı olsun. Salyandan Visalə xanım sizi salamlayır. Baxın, görün, WhatsApp-da bir şey yazmamışsınız. Bu? Deyir ki, tanıyır məni. Sə popaca? Visalə xanım. Haqqaca, buradan mən də salamlayıram Visalə xanım. Salyandan. Bütün Salyanlıları. Salamlayırıq. Salyan çox yaxşı yerdir. Aha. Çox tərbiyəli yerdir. Gözəl yerdir. Doğrudan gedirsən, çox qulluq eləyirlər. İnsanları gözəldir. İnsanları gözəldir. Amirxan, biz olmuşuq, Salyanda oturmuşuq, yadınıza gəlir. Bəli, Salyanda hətta piti yemişik. Bəli, bəli, piti yemişik. Piti yemişik. Visalə xanım məni seçkilərdən gələndir. Visalə xanım salamlayır. Biz də salamlayırıq Visalə xanımı və bütün Salyanlıları bütün ailə üzvləri bizim. Ümumiyyətlə, bütün Azərbaycanın bütün bölgələrini salamlayırıq. Bilirəm ki, bu vaxt 14-30 olanda həyat tərzini izləyirlər, ona görə. Elvin müəllim oturub qoşulmur sizə söhbətlərimizə. Varsız şəbəkədə. Nə olar, LC-dən təkcə danışmayaq. Bizim həyat tərzimizə elə daxil olub ki, yəni çox güclü bir tərkib hissəsidir bizim həyat tərzimizin. Mən adamlar tanıyıram ki, səhər yuxudan gözünü açmamış WhatsApp açır. Yəni, belə insanlar var, yəni. Çingiz müəllim o günə düşüb artıq. Bir dənə WhatsApp-ı var. Çox maraqlı, yəni. Təzə başlamışam. Təzə başlayıb. Vacib bir şeydir, vacib bir şeydir. Düzdür, paylaşım etməyi, həyatında baş verən xüsusi hadisələr var ki, hansı ki, sən çatdıra bilmirsən dostlarına, tanışına. Sosial şəbəkənin vasitəsilə onu elan edə bilirsən. Elə xətirmə dəyir mənim ad günümü, bayramlarımı WhatsApp-la təbrik edəndə. Açmıram da, oxumuram da. Görürəm, gəldi, açmıram, oxumuram. Bir telefon zənginə qıymırlar. Nəyə lazım dəsində bu sosial şəbəkə? Əvvəl aplikalar yazırdılar, göndərirdilər. O daha maraqlıydı. Sonra zəng edirlər ki, aldın mı, almadın mı? Bir telefon açıb demək ki, bayramın mübarək, nə gözəl sözdür. Amma ən yaxşısı bir şəhər telefonu idi elə. Şəhər telefonu. Qaça-qaça evə gedirdi ki, evdən götürüb zəng edəcəyik. Zəngləş, danış ki, nə? Bir televiziya vardı, bir televiziya vardı. Çünki bizim mənə telefonumuz yox idi. Mən Sovet dönəmindən danışıram. 74-75 rejissorlar zəng elirdi. Qonşudan məni çağırırdılar ki, Çingizə deyin, təcili televiziya gəlsin. Bəli, bax, belə gözəl günlər var. Sonra bizdə çəkildik telefonu. 2 il öncə Rusiyadayam. Asif Kərimovla bizim hörmətli musibi... Salamlayırıq buradan. Salamlayırıq Asif müəllimi. Çingiz müəllim, sayqaqam, WhatsApp yazıram. Bu anda üzr istəyirəm. Yoldaşım da oradadır. Yanı batı, ona da yazıram. Asif mənə yazdı ki, sahib, sən neynədin? Oxuyan qızı axtarırım. Sən qızı tapa bildin qızını. Mən də oxuyan bir qız tapmışdım. Yazdım ki, Ərimov, sən yox. Yazdım ki, narahat olma mənim əzizim. Mən oxuyan öz qızımı daha tapmışam. Yəni, bu da getdi yoldaşıma. Yoldaşıma gedir, tərsinə gedir. Tərsinə gedir, basmışam, gedir yol. Bir də mənə yazdı. Sahib, bu qız kimdir? Harnıcı yarımın. Nə qız tapmışsan? Nə qız tapmışsan? Mən artıq öz qızımı tapmışam. Asif Kərimova yazdı. Gedib yoldaşıma. Asif Kərimova yazdı. Qırğın düşdü mü? Yox, qırğın düşmədi. Dedim, valla, Lala, Asif Kərimova yolluyordum. Asif Kərimova da o dəqiqə... Başa saldım ki, Asif Kərimov. Yox, dedi ki, mən səhv yox. Ya, Asif Kərimov yazdı ki, nə oldu sahib? Oxuyan qız tapdın, qızını tapa bildin. Tez o yazdığını da göndərdin ki, qırğın düşməsin. Yazdım ki, dedim ki, Kərimov, adını yazmadım düzdür. Dedim, qəti narahat olma, artıq mən öz qızımı tapmışam. Gözəl yazıb, ondan səhv gedim. Yenicə qoyduğum o nömrəni ki, qoymuşam, bir mehman var, Xırdalanda yaşayır, ev alqı satqısıdır. Bir deyordum, başlı oğlu yazır ki, tapmışam səni, tapmışam səni. Nə
istirdi sizden? Niye tapmışam seni ki seni izleyirəm baxa bütün dost kimidir, dostumuzdur. Bəlkə indi bizə baxırsa salam deyirəm onu. Və o mənə qayıtdı ki ilk dəfə birinci müştərin mənəm ki sənə yazam. Dedim mən sən doğru. Ev almaq istirdi, satmaq istirdi. Yo, ev ümumiyyətlə WhatsApp-da şəkilimi görüb. Yəni birinci dəfə onun sözünə qüvvətli. Yəni mən də tapdım səni. Tapdın. İtirənlər, axtaranlar bir-bir-bir-birini tapırlar. İllərdir görüşməyənlər bir-birini tapır. Əslində sosial şəbəkə həm lazımdır, həm də lazım deyil. Əziz xanımlar, bugünkü belə deyək, xanımızın saçını artıq məhsulları ilə ambre edəcəyik. Birinci əvvəla saçın ucları açıq olduğuna görə diblərini açıb saçın ucları rəngində edəcəyik. Sonra saçın uclarına artıq firmasında belə deyək, ambre üçün supra var, yəni belə deyək, balyaj. Bu məhsulun saçın uclarında balyaj edəcəyik. Balyaj bir də ambre edəcəyik. Xanımın saçının dimlərinə kraskan qoyduq, 20 dəqiqədən sonra yuyuladıq, yuyulandan sonra da saçın uclarına ambre edəcəm. Xanımın saçının dimləri rəngləndi, uclar rəngində, yəni 20 dəqiqədən sonra saçın uclarına ambre olunur. Artegonun balyaj suprası var, belə deyilir, saçı zədələmədən sırf saçları ambre eləmək üçündür. Saçın fonundan, belə deyilir, 2 ton, 3 ton açıq rəng edir. Saçı zədələmir, əks təsir də yoxdur. Xanımın saçının dimlərini rənglədi, yəni əvvəlki olan rəngini. Uclarını da belə ambre elədi. Saçın belə deyək də dibindən 3 ton açıq təbii görsənməsi üçün. Xanım özü dedi ki, yəni mən açıq rənglər istəmirəm, təbii görsənsin. Belə, təşəkkürlər burdan Artega gözəlliyi dünyasına, Elbrus bəyə, stilistimizə, xüsusilə, bax bu gözəl ambreyə görə. İndi xanımlar çox dəbdədir ambre eləmək və çox da sevilir, çox da rəngli gözəl saçlar. Gəl saçlarını biraz maskalar elə, Artega-dan, saçına qulluq elə. Deyir baş üstə, baş üstə deyib qaçma. Artega gözəlliyi dünyasında, bəli, niyə də yox. Ah, dekora qədər gedirik. İnan ki, bax saçlarına baxıram, biraz zədələnibdir. Yox.
Yox, rəngləri filan, mənə elə gəldi. Sadəcə olaraq bir uzun müddət ki, artıq kəsmirəm, qoy uzansın da. Çox deyirəm də, yəni nəsə dəyişiklik eləmək lazımdır, amma kəsmə. Kəsmə qətiyən. Sadəcə Artega-ya getməyə deyil, Artega-ya çaşdırdın məni. Artega gözəlik dünyasına gedib Vəfa xanıma və ya Elbruz bəyə müraciət elə, sayqa, doğrudan deyirəm. Lap biz xayiş eləyək ki, amma gör necə olacaqdır. Yəni, bir dəfə qulluq eləyəcəksən Artega ilə, daha sonra gör nələr baş verəcək. Sonra özün alıb evdə qulluq eləyəcəksən. Maskaları var. Artega gözəlik dünyasında təhcə orada deyil. Amma siz getdiyiniz hər bir salonda əldə eləyə bilərsiniz. Yəni, stilistlərinizə deyirsiniz, saçlarınıza qulluq elətdirirsiniz. Ondan sonra öyrənirsiniz formatını, necə eləyəcəksiniz, necə olacaq, alıb aparırsınız evlərinizə. Artega saça qulluq vasitələri marketlərdə yoxdur, dükanlarda da yoxdur. Siz sadəcə olaraq salonlardan əldə edə biləcəksiniz Arteganı və xüsusilə bəylər, xanımlar, ümumiyyətlə saçın parlaqlığı, saçı bərpa eləmək, saçın, bax, zədəli saçları kəsməmək, adətən yoruluruq, deyirik, kəsək. Kəsmək lazım deyil, onu müalicə eləmək lazımdır. Bax, o müalicə elə Artega saça qulluq vasitələrindədir. Bilirsiniz ki, maskalarımız var, bilirsiniz ki, amplalarımız var. O amplalar saçın dibinə yeridilir, yağlı saçlar, quru saçlar. Bunlar üçün hamısı var. Hər yəni, fərq eləmir, zədəli saç ya yox. Çünki gördüyümüz bu saç əslində ölüdür. Canlı saç dərinin altındakıdır, ona görə maska lazımdır. Bəs mən onu deyirəm də, mən onu deyirəm də. Yəni, rənglənəndən sonra mütləq ölür. İstənilən bir hər kəs, yəni kişidə, qadında, cavanda, yaşlıda, hamı mütləq formada, heç olmasa ayda bir dəfə maska qoymalıdır. Bəli, mütləq. Və o da getdiyimiz salonlarda, çünki özümüz götürərkən, gedərkən bunu bilmirəm. Mən, məsələn, şəxsən evdə eləyə bilmərəm. Çünki onu stilist daha yaxşı eləyir, vaxtı ilə, sahadı ilə, dəqiqəsi ilə. Amma bəylər üçün də lazımdır. Bu o demək deyil ki, bəylər üçün də öz getdiyiniz salonlar var ki, əziz bəylər. O salonlarda stilistlərə deyirsiniz, mütləq saça bir, saçın dibinə ən azı bir qulluq eləyir. Çünki saçlar tökülür. Çünki, bilmirəm, orqanizmdən, xəstəlikdən, əsəbdən, ona görə baxmıram üzünüzə. Elə belə də bəylər üçün danışıram, ona görə baxmıram. Baxıram, biz nələ, deyir, məndə elə şey yoxdur. Yoxdur, qoy, heç vaxt da olmasın. Əslində, saç töküləndən sonra başlayırıq onu axtarmağa ki, vay, saçlarım töküldü, getdi. Onu gərək saxlayasan o tempdə ki, o tökülməyə, getməyə, deyirmi? Bax belə, təşəkkürlər buradan Artega-ya. Yerdə gəlmişən deyim ki, Artega gözəlliyi dünyasında gəlin bəzləmə, vizaj, makiyaj və saç düzümü gəlin üçün 150 manatdır. Ona görə də müraciət edə bilərsiniz. Permanent eləmək istəyən xanımlar, Vəfa xanım yolunuzu gözləyir. Permanent, Nahidə xanım Orucivanı gördünüz də, işdə. İşdə görüşmüsünüz. İrana gedib gəliblər, yer gəlmişkən deyim ki, musiqili teatr həftənin, növbəti həftənin ikinci günü bizim qonağımız olacaqlar. Çünki, bəli, çünki İrandan, mənə söz verdilər, İrandan qayıdandan sonra dedim ki, burada gözləyirik. Gözəl sürətlər, hər şey olacaqdır, baxarsınız. Və Nahidə xanım gözəl permanent elədi bizdə, Vəfa xanım elədi, çox da razı qaldı. Ona görə də mən buradan təşəkkür eləyirəm. Ümumiyyətlə, Artega gözəllik dünyasına və Artega saça qulluq vasitələrinə. Belə, Zənfira xanım, salam əleyküm. Bəli, salam əleyküm. Necəsiniz? Sizin arahat eləyəm, Zənfira xanım Qaraçıxır qəsəbəsindəndir. Valla, o qədər ürəklərimiz bizim, bax, görüşmə söyüdə, o qədər düzdür ki, iki ürək. Hər vaxtı mən götürürəm, zəng eləyəcəm, maşallahla xoda düşürəm də. Bizim telefonlar işləyir və bəli, hər zaman zəng eləyə bilərsiniz. Yox, sizin lider kanalı həqiqətən də liderdir. O söz sözsüz. Çox sağ olun, təşəkkürlər. Yaxşı olasınız, mən orada oturan o insanlara da hamıza yaxşı gün, ömür, gözəl, halal hər şey Allah qismət üz eləsin. Lamiyyə xanım, birinci mənim bir nəvəm, yəni Allah başda gətirsin, maşallah, instruktarı, gedib əsgər, ona 2-3 gün bunlar var, çağırışlıq verilirdi, bütün saldatlar yığışırdı, vətən qoruyla da, bütün saldatlara mənim canım qurban olsun. Hamısını salamlayırıq burada. Canım qurban bütün saldatlara, bəli, bəli. Lamiyyə xanım, birinci onu təbrik edirəm, sizin də dilinizə qurban olun, bir hər nəfəsdə Allah qala bir gözəl, bilirsiniz, Quran ayəsi olur. Hər bir nəfəsdə gözəl sizin kimi insanlar da bax. Çingiz bəy də oturub orada. Allah saxlasın hamımız. Sağ olun, sağ olun. Sayda xanım da hamımızı çox istəyirəm. Təşəkkür. Siz də ona dua edin, təbrik edin. Elvin bəyə, atası Nəsiminin, anası Sədaqətin adından,
Babası bu dəqiqə yoldaşım xəstədir. Əmrah kişinin adından, babasının adından, əmləri Vidadi Hamletin adından qurban olun sənə. Deyək də, Elvin, ürəkdən təbrik eləyirik. Hamının adından. Bir dənə arzım var. Mən çünki hamıya hörmətim var. İndi həkimlərə biliriz ki, hamımızın xüsusi hörmətimiz var. Mən yoldaşımla məni xəstəxanada yatdıq. Gəldik, gələndən sonra yaxşı olmamışdı. Medisinin klinikasında Vəfa xanım var. O da sənin kimi bir gözəl gəlindir. Vəfa xanıma da təşəkkür eləyirəm. İnanırsınız ki, mən ona qədər təşəkkür eləyirəm. Mənim yoldaşımı deyərəm ki, ölüm yorğan döşəyindən qaldırdı o gözəl tabletkaları ilə. And olsun Allah'a. Təşəkkür eləyirik. Çox sağ olun. Həmişə canınız sağ olsun. Allah şəfa versin. Zemfirə xanım. Yoldaşınıza da, sizə də Allah can sağlığı versin. Allah şəfa versin. Elvin də buradan təbrik eləyirik və bütün əskərlərimizə qucaq dolu salamlarımızı göndəririk. Sərhədlərimizi qoruyan bizim qeyrətli oğullarımıza salamlar söyləyirik. Geri gəlmişkən yoldaşınızın adı doğum günüdür. Bugün mənim üçün iki əlamətlər bir gün var. İlk öncə mənim ömür gün yoldaşım Lalə xanım bugün doğum günüdür. 26 yanvar. Və çox sağ olun, təşəkkür edirəm. Və bugün ad günü olanlar, ad günü olanları və bu gün dünya gələn bütün o körpə balalarımızı da onların ailələrini də təbrik edirəm. Və mənim bir önəmli olan həyatımda gün odur ki, mən 1996-cı il məhz bugün yanvarın 26-sı müharibədən tərxis olunmuşam. Bugün də mənim üçün ən əlamətlər gündür. 4-3 il yerdə ailə demək olar ki, 4 illik o ağır günlərdən sonra mən bugün tərxis olmuşam. 26 yanvar sizin üçün önəmli gündür. Həm mənim ömür gün yoldaşım xanım Lalə xanım adı gündür. Lalə xanım, doğum gününüz mübarək olsun. Allahdan sizə can sağlığı arz edirik. Balalarınızın toyunu görəsiniz hamısını. Nəvələr, nəticələr bax belə görəsiniz. Və bugün yeri gəlmişkən divamız, səhnəmizin divası, Respublikanın xalq artisti. Gözəllər gözəli deyirəm mən ona. Aygün xanım Kazımovanın doğum günüdür. Mən və bizim kollektiv ürəkdən təbrik edirik Aygün xanım sizi. Can sağlığı arz edirik sizə. Allahdan sizə arz edirəm ki, daima zirvələrdə olasız. Bu belə də olacaqdır, mən düşünürəm. Və arz edirəm ki, canınız sağ olsun, ruzu bərəkətiniz bol olsun. Bir qadın qadına nə belə arzulayar, bir qadına nə arzulayar? Can sağlığı, nə iş, bunlar hamısı öz yerində. Qadın xoşbəxtliyi. Bir qadın yalnız və yalnız sözün əsl mənasında qadın xoşbəxtliyi. Qadın xoşbəxtliyi. Və mən Aygünü təbrik edirəm. Aygün, əzizim, mənim bacım. Biz uzun illər bilirsən, bir yerdə də çalışmışıq, bir yerdə işlərimiz də olub. Və hər zaman da Aygünə demişəm ki, Aygün, bil ki, müğənni, əməkdar artist, xalq artist, bunlar hamısı bir qırağa. Bil ki, bir sayqa, bir Aygünün hər zaman yanındadır. Bu çox böyük bir şeydir. Məncə bu böyük şeydir. Yəni, o bütün o səhnə, o hər şey ayrı, bir qırağa. Çünki, Lamiya, mən səninlə də gör, neçə illərdir biz dostuq. Bəli. Yəni, bu sahəyə gələndən bizim dostluğumuz var. Və elə də Aygün ilk olaraq gələndə məşqləri onların İncəsənin dinsindən üzbüz, klub vardı. Vagif Gərəzədənin... Vagif Gərəzədənin o Aypara qrupu orada məşq eləyirdi. Və Aygünü, mən də tələbə idim. Və orada bizim məşqlərimiz vardı. Və biz Aygünlə demək olar ki, oradan qarşılaşmışdıq. 88-ci il və... 2017-ci il. Məncə bu kifayətdir. Təbrik edirəm. Arzu edirəm ki, İlqarənin toyunu görsün. Arzu bir ananın ancaq arzusu öz balasının toyunu, xeyir işini görməkdir. Hamısı təbrik edir, Aygün xanım, uzun ömür, can sağlığı arzu edirəm. Belə, doğum gününüz mübarək olsun divamız. Belə, telefon xəttində var mı tamaşaçı? Aha, dedilər ki, sahib müəllimin qohumları zəng eləyib, mən də dedim, qoşsunlar əslində. Aha, belə, zəng eləyin, 510-38-04 nömrələrini. Elvin bəy, sosial şəbəkələrdən danışırıq. Deç firmasının, markanın, bax bu markanın sosial şəbəkədə bir səhifəsi varmı? Bəli, həm Instagram səhifəsi var, həm demək Facebook səhifəsi var. İstənilən müştərilər, alıcılar, mağaza sahibləri və s. öz fikirlərini bu səhifələrdə bölüşə bilərlər. Nə yeniliklərimiz var? Bilirsiniz ki, əziz tamaşaçılar, bir neçə gündür ki, biz TH yuyucu tozlarından danışırıq. Xüsusilə LG firmasının, LG brendinin qeyri-qida məhsulları olan
TH yuyucu tozları və perio diş məcunlarından danışırıq. İkisi də bizə, biz xanımlara, bəylərə də çox lazımdır. Xanımları ona görə ki, iş görürük, istəyirik keyfiyyətli yuyucu tozla paltar yuyaq. Bəyləri ona görə ki, bəylər gedir alır. Marketlərə gedirlər, bəylər alırlar. Bəylər də istəyir ki, ucuz olsun, yaxşı olsun, həm də keyfiyyətli olsun, deyilmi? Aha, indi o keyfiyyət haqqında biz danışaq. Elvin bəy, buyurun. Mən stendin qarşısına. Bəli, bəli, stendin yanına. Bəyi geyindirməyə. Buyurun. Məsələ burasındadır ki, biz bir neçə müddətdir ki, LG olaraq deyirik, amma ilk öncə ağlımıza gələn LG dedikdə, televizorlar, paltaryuyan maşınlar və ya soyuducular olur. Amma diqqətinizə çatdırım ki, 1947-ci ildən etibarən bu məhsullar dünya bazarında var. Amma 2016-cı ildə Azərbaycan bazarına daxil olub bu məhsullar. Mən çox üzr istəyirəm. Biz sizin nömrələri vermişik. Bax, bu nömrələrə telefon açıb müraciətinizi eləyə bilərsiniz, sözünüzü soruşa bilərsiniz, deyə bilərsiniz. Nə istəyirsiniz, nə sözünüz varsa, bax, o verdiyimiz nömrə, efirdə gördüyünüz nömrələrə telefon açıb danışa bilərsiniz. Tam doğru. Mən məlumat üçün bildirim ki, Çingiz müəllim, paltaryuma zamanı bizim deyək ki, bir çox məqamlar var ki, ona xüsusilə diqqət yetirməliyik. Düz bizim xanımımız buradadır. Yuma zamanı sizin ən çox problemlə qarşılaşdığınız məsələ paltarın birinci növbədə təmizliyi, ikinci növbədə paltaryuyan maşının ərpdən qorunma problemi, üçüncü təravətləndirmə məsələsi və paltarın yumşaldılması. Ən vacibi isə bu qış mövsümü ilə əlaqədar olaraq otaq temperaturunda quruldulma zamanı qoxunun gəlməməsidir. Bax, bu tək yuyucu tozlarının köməyi ilə siz bunun içində olan qaşıqdan istifadə etməklə 5 kiloqramlıq paltarın yulmasında bir qaşıqdan istifadə edirsiniz. Heç bir ərpdən qoruyucu istifadə etmədən əlavə olaraq, heç bir digər təravətləndirici qatmadan, bu qaşıq, hətta bunu otaq temperaturunda, otaq şəraitində qurutduğunuz zamanı da siz nəm qoxusundan uzaq olacaqsınız. Yəni. Sayqa deyir, qəşəyindir. Çox keyfiyyətlidir. Baxın, bu qaşıqdır, 50 qramlıq qaşıqdır. 50 qramlıq qaşıqdır. Bundan artıq lazım deyil. 5 kilo paltara 50 qram götürdünüz, yuyucu tozu əlavə elədiniz və salam. Yəni, ora nə ərbdən qoruyucu, nə ətirləndirici vasitə, heç nə lazım deyil. Sayqa deyir ki, yenə mən başımda oynaçırsa, baxırsan üzümə. Neyini, bəs kimə deyim? Əslində, bəylər üçün də bu çox sərfəlidir. Gedirsiniz almağa, bir onu alırsınız, bir bunu alırsınız, bir bubisini alırsınız. Təyyarə düşdü, təyyarədə danışırlar, suvalidəsi açır, göstərir, bir-bir. Mən bir bələkçiyəm, formamı görmürsünüz. Əslində. Mən sizə bir məlumatı deyim ki, bu TEC markası yuyucu tozların bir neçə qutusu var, qablaşdırma forması var. İstər 1 kiloqramlıq paketlər var, 3 kiloqramlıq paketlər var. Bütün mağazalarda siz bunları əldə edə bilərsiniz və bu 1 kiloqramlıq paket 20 yuma üçündür. Yəni 20 yumada siz istənilən xanımlardan da xahiş edirəm ki, evdə hal-hazırda olan yuyucu tozunu heçəyə alıblarsa, onun üstündə yuma sayına bölsünlər, üstündə yazılmış olan yuma sayına bölsünlər və bir yumanın qiymətini çıxardacaqlar. Tək yuyucu tozlarının bir yumasının qiyməti 36 qəpikdir. Yəni bundan ucuz bu keyfiyyətdə bazarda heç bir yuyucu toz yoxdur. Yəni. Siz bunu həqiqətən də bir dəfə istifadə etməklə test edin, bir dəfə istifadə edin və davamlı olaraq bunu görə, bunu şahidə olacaqsınız. Əlavə olaraq bizim TEC markasının yuyucu tozlar içərisində belə bir salfetlər var. Bu salfet yuyucu tozdur. Buyurun, Çingiz müəllim, baxın. Bu yuyucu tozu siz ləkələnmiş paltarlara, barabanın içərisində atmaqla, bir dənəsini 5 kiloqrama atmaqla orada həmin ləkələrdən azad ola bilərsiniz. Paltarlarınız, bəli, kağızlı yulduqdan sonra bu yuyucu tozdur özü. Yulduqdan sonra bu salfeti çıxardırsınız və həmin, deyək ki, stol üstü silmək üçün də istifadə edə bilərsiniz. Yəni, özünüz atmayana qədər bu xarab olmayacaq. Mən sizə deyim ki, bütün tamaşaçılarımız da bilsin ki, bu yuyucu toz sahəsində bir inqilabdır. Bəli. Bu, yəni bu salfetlər, yuyucu toz salfetləri bir inqilabdır. Bəli, bu da TH-dir. Və onu da deyək, mayəni də deyək mi? Qalın paltarlar indi qış ayıldığında. Bəli, mayə yuyucu tozlar da var, amma mən xüsusilə bu LG məhsullarından bu tartarı xüsusi diqqətində cəlb etmək istəyirəm. Diş məcunları. Bu diş məcunudur. Digər diş məcunlarından fərqli olaraq bu gel tərkibli diş məcunudur. Biz bir neçə araşdırmalar aparmışıq. Təsəvvür edin ki, 3 həftə ərzində, 3 həftə...
3 həftə boyu. Biz bu tartar diş məcununu deyək ki, test elədik bütün müştərilərlə. Hansı ki, hamıda eyni problem var idi, diş daşları problemi. Və təsəvvür edin ki, bu perionun köməyi ilə 77,1% biz məhv elədik o diş daşlarını. Yəni, bu fantastik göstəricilər əldə elədik. Yəni, buna görə də bu tartar həddindən artıq tələbatlı olan bir məhsula çevrildi bazarda. Perio tartar. Yəni diş daşlarının... Yəni bu Azərbaycan istehsalıdır. Xeyr, bu Cənubi Koreya istehsalıdır. LG, televizorlara baxırsınız. Bildim. LG-nin qeyri-qida məhsulları. Qeyri-qida məhsulları da Cənubi Koreya istehsalıdır. Bilməyən tamaşaçılar üçün deyirəm, artıq, nə var ki? Və artıq Azərbaycan bazarında. Bu informasiyalar olsun. 47-ci ildən dünya bazarındadır, Azərbaycan bazarında isə 2016-cı ildən artıq var bu məhsullar. Period, diş məcunları, teç, yuyucu tozları. Bunun, bundan istifadə etmək üçün, siz özünüz də şahid olmağınız üçün, mən siz, hər birinizə... Stendim boşalır. Boşalmaz, boşalmaz. Hamıya, sizə hədiyə olaraq verir, istifadə edin. Və öz təəssüratlarınızı xahiş edirik ki, bizimlə bölüşün. Tamaşaçılar da orada nömrələrimiz var. Bu bütün marketlərdə var. Bütün marketlərdə var, qiymətlər çox sərfəli. İnstagramda öz nəticələrini bölüşə bilərəm. Xahiş edirəm, bəli. Yaxşı, nəticələrini İnstagramlarda bölüşəcəyik. Belə, əslində, yeri gəlmişkən deyim ki, hə... Fırçasını da verəkdir. Yaxşı, siz yoxluyun, bəlkə heyf burada su yoxdur, yoxsa kişiniz deyilərdiniz. Önəmli bir məqama toxundu, önəmli bir məqama toxundu. Həmin perio diş məcunlarının, yəni LG-nin özünün diş fırçaları artıq bazardadır. Biz növbəti verilişlərimizdə bunu təqdim edəcəyik. Onu gətirin, bax, bizə hədiyə eləyəsiniz. Bunu təqdim, amma çox xüsusi danışacaq. Diş fırçalarından danışacaq. Amma siz həyat tərzinə baxırsınız, proqramımız davam edir. Narahan çox gözəl aparatdır və artıq iş prosesləri başlayıb, müraciət edənlər çoxdur. Necə gedir işlər? Yaxşıdır, çox sağ olun, Amir xanım. İşlər yaxşıdır. Bu aparatı indi xanımlar çox sevir. Niyə? Çünki yey yarıqlayırlar, yeməklərdən qalmırlar. Yox, dieta yoxdur. İndi dietoloqlarımız incəməsin, 35 yaşından sonra depolaşmış yağlar ərimir. Depolaşırlar və bu yağlar inatlaşır orqanizma da. Ən əsası doğulmuş qadınlarda, ana olan qadınlarda qarın ətrafı, sonra sallanmalar, bəli. Onları aradan qaldırmaq üçün kriolipolizi tövsiyə edirik köməkliyindən, bəli. Bugünkü pasiyentimiz də desən doğuşdan sonra problemlər yaranır. Bugünkü pasiyentimiz çox sürətlə arıqlır, yəni onu da qeyd edirik. 68 kilo ilə girmişdi seansa, artıq 6-cı seansıdır, 59 kilo düşübdü, bəli, 69 kilo, bəli, bir də ana olandan sonra çatları qalmışdı bədənində, xoşa gəlməz çatlar idi. Efirdə göstərən sonra bu aparatı müəyyən suallar doğurdu. Bir çox insanlar elə bildilər ki, bu pillərdir. Bir çox insanlar suallar verdilər, elə bildilər sudur. Nədir bu? Bu glitserindir, bəli, glitserindir, bu xüsusən mayədir, çünki bu xüsusi mayədir ki, bu bədənlə aparatın kontaktı yaranmasın. Çünki bədəndə xoşa gəlməz izlər qala bilər, onun üçün də o qaynayan içindəki glitserindir, o yağ deyil. Ancaq içində yığılan bu pik, məsəl üçün bu artıq ət, onu biz kriolipoliz aparatı ilə dondururuq və həmən o kriolipoliz aparatı həmən o xoşa gəlməz yağları parçalayır. Bu aparatın özəlliyi odur ki, sağlam arıqlayırsan, həm yeyirsən, həm arıqlayırsan. İstədiyi bölgəsəl zayıflama deyir buna türklər. Məsəl üçün, bugün Xumar xanımın qarın hissəsi arıqlayır. Məsəl üçün, obrisi seansda qoyuruq bel hissəsinə. Xanım anadır, məsəl üçün, süd verir, uşağına süd verir. Yemək də istəyir, həm yemək istəyir, həm arıqlamaq istəyir. Onun üçün də bu aparatı seçirlər ki, sağlam arıqlamaq, yiyə-yiyə arıqlayırlar. Uşaq özündən necəsiz? Sağ olun, yaxşı olarsınız. İşittim, 9 kilo arıqlamışsınız. Bəli, 9 kilo arıqlamışım. Bəli, 6 proseduradan sonra. Necədir? Ümumiyyətlə, bəyənirsiniz. Təbii ki, artıq buradasınızsa bəyənirsiniz. Sözsüz ki, artıq 6-cı seansda bəyənirəm. Ağrı yox, xeyir yoxdur, qətiyyən. Xoşa gələn hisslər, yəni ağrı incitmir. Çox yaxşıdır, xeyir. Və rənglər dəyişir. Yaşıl, qırmızı, o sualı da mənə verdilər. Qırmızı olanda nə olur, yaşıl olanda? O artıq aparatın özəlliyidir. Özəlliyidir. Yaşıl soyuq verir, qırmızı isti verir. O artıq orada balans yaradır.
Radyo frekans cihazımız, yani kriyolipolize köməkçi bir vasitədir. Bu aparatınız arıqladır, bu aparatınız sizə ütülüyür. Yani gözəl bir vücuda, bədənə hanımlar sahib olurlar. Yani, əziz hanımlar, bu cihaz çox gözəl və möcüzələr yaradan bir cihazdır. Onun üçün də buyurub gələ bilərsiniz Estetika Gözəllik Sağlamlıq Mərkəzinə. Təşəkkürlər buradan Gülə xanım Şərifovaya. Bu gözəl aparata görə yeyin için diyeta saxlamayın, amma arıqlayın. Bölgəsəl arıqlamadır, gözəl aparatdır. Mən buradan təşəkkür edirəm. Çünki hətta belə Biolife bambuk içəndən sonra kimdəsə biraz sallanmalar ola bilər, kök insanlarda biraz arıqlıq. Odur ki, arıqlayandan sonra da bax o aparata ehtiyacımız var, o deyirək ütülüyür. Bax o xüsusilə ütülüyür. Yəni yeni anadan ana olan xanımlarda olur, çatlar, sallanmalar hamısını aradan qaldırır. Dəridə olan bütün problemlər və harda, hansı bölgədə artıq pi varsa, hansı bir qol bölgəsində, qarın, mədə, hamısını bax bu aparat Estetika Gözəlliyi Sağlamlıq Mərkəzinə təşəkkürlər. Xüsusilə bizim doktorumuza Gülə xanım Şərifovaya müraciət edin xanımlar. Xanımlar hər zaman gözəl olmağa layiqsiniz. Gözəl olmaq üçün isə gördünüz biraz artıq kilo var. Buyurun. Həm Biolife bambuk üçün, həm də aparatımıza müraciət edin. Yeri gəlmişkən Dəniz Mebel Salonuna təşəkkür etmək istəyirəm. Dostlar, Dəniz Mebel Salonunda kim olub? Mən. Kim? Saygı, ne zaman? Mən özüm olmuşam orada, çünkü bizim bir vaxt Allah rəhmət eləsin Maarif Məmmədov. Allah rəhmət eləsin, hə, dostumuza. Maarif Məmmədov, sizdə Azər işləyir, rejissor. Əli Mirzəyev. Əli Mirzəyev, bizim dostumuz. Ona da Allah can sağlığı versin. Bəli, peşəkar insanlar. Rəhman müəllim, Allah can sağlığı versin. Rəhman mənim oğlum. Yəni, biz o illərdə, Oktay Həşimov bizim operatorumuz, o illərdə biz Dəniz Mebildə çəkilişlər yedik. Sizin yadınıza gələr də. Yəni orada da çəkilişlər eləmişik. Mən o vaxt olmuşam, amma indi çoxdan da olmamışam. İndi hər birinizi dəvət edirəm. İndi bilirəm ki, böyük inkişaf. Bəli, illərdir ki, bax, bizlə dostluq eləyən, artıq gördünüz neçənci ildən danışırıq. Dəniz Mebel Salonuna buradan təşəkkürümüzü bildiririk. Bizim sponsorumuz, bizim dostumuz, həqiqi dost deyəndə bax belə olar. 18 ildə açılıb Dəniz Mebel Salonu, onun demək olar ki 16 ilini bizlə dostluq edirlər. Heç yerə də getmirlər, ancaq həyat tərzi, Lamiyə, Çingiz, bax belə. Ona görə də buradan həm təşəkkür edirik, həm də hər birinizi, Çingiz mən sizi yenidən ora dəvət edirəm. Çünki, bax, İbrahim evlənibmi? Hələ yox, tez də hələ. Gedirsiniz Melisa'dan ev alırsınız ona. Sonra da girsiniz Dəniz Mebel Salonundan mebel alırsınız o evin içinə. Təmirli evlərə. Qismət eləsin, inşallah. Və Dəniz Mebel Salonunda sərgidən gələn mebel dəstlərimiz var ki, inanın, deyim ki, hər kəsin ürəyincə olacaqdır. Mən artıq heç nə demək istəmirəm. Mən sadəcə efir vaxtından istifadə edib sizi ora dəvət edirəm. Babək prospektində yerləşir. Gözəl, böyük Dəniz Mebel Salonumuz var. 6 mərtəbəli, uşaq qonaq yataq dəstləri, ofis mebelləri xüsusi. Və qonaq yataq yumşaq dəstə alan hər bir kəsə bahalı hədiyyələr. Var. Cehiz kampaniyamız, cehizlik kampaniyamız devam edir ve bu kampaniyaya ne dahildir? Üçü birində kampaniya deyilir. Yani bahalı hediye, cehizden neyiniz çatmırsa, bak o aksesuarları gördüğünüz kimi, onlar aksesuarlar da hamısı hediye olarak size çatdırılacaqdır. Odur ki, Dəniz Mebel Salonuna gedirsiniz, rəng baxımından heç bir problemi yoxdur, üslub baxımından ne istəsəniz. En gözeli uşaq mebel dəstləri daxil olub bu dəqiqə ve xüsusilə de bak gördüğünüz kırmızı aksesuarlar, yani belə deyək, çılçıraq deyək buna, bilmirəm, tarşer deyirdik o vaxtlar. Bəli. Bax, bunları da hədiyə olaraq görmək istəyirsiniz evlərinizdə. Onda bax, bu mebel dəstlərindən heç olmasa birini almalısınız. Amma inanın ki, sadəcə getmək üçün, görmək üçün gedin baxın. Babək prospektinə gedin, Dəniz Mebel Salonu, sadəcə mebel dəstlərinə baxın. Düşünürəm ki, həyat tərzinizi və evinizin hava-havasını bir balaca da dəyişmək istəyəcəksiniz. Çünki ən azı bir yumşaq dəstə evdə dəyişəcəksiniz. Hər kəsə uğurlar, Dəniz Mebel Salonu uğurlar. Çox sağ olun, nə yaxşı ki varsınız və bizə bax, bu gözəl keyfiyyəti təqdim edirsiniz. Keyfiyyətə söz ola bilməz, studiyamızda gördüyünüz bu mebel dəstləri də Dəniz Mebel Salonunun adı və mən bilirəm ki, bir çox insanlar, telefon açanlar deyirlər, nə gözəl rəngi var, nə gözəl keyfiyyəti var. Bəli, çox keyfiyyətlidir. Ona görə bir alanda bir də neçə ildən sonra gedib alırsınız, çünki keyfiyyətlidir. Xarab olmur, bir şey olmur. Belə. Və yeri gəlmişkən təşəkkür eləyək Art Dekora. Dedim mebel alın, dedim ev alın. Amma evi bəzəyəcək gözəl çılçıraq olmalıdır. Gözəl aksesuar olmalıdır. Hər bir küncümüzü bəzəyəcək. Yeni təmirdən çıxan evlərimiz varsa gedirik, açarını təhvil veririk Art Dekora. Deyirik ki, gedin o boş evimizə baxın, o boş evi gözəlcə doldurun, belə deyək, aksesuarlarla bəzəyin. Bunun üçün Art Dekora getməyə dəyər. Nəriman Nərimanov prospekti 8C ünvanında yerləşən gözəl Art Dekora. Elə bax, bu studiyamızı bəzəyəm gözəl stend. İnanın, üzərində olan İtalyan brend.
səhnələri də ümumiyyətlə bax bu heykəlcik mənim çox sevdiyim və sentyabrın birindən yanımdadır, heç yerə vermirəm. Hətta bir dəfə telefon açdılar ki, onu satmaq istəyən var. Dedim, yox da satmayın da qalsın burada. Qalıb da gözəllikdir. Amma Art Dekor'a getsəniz 30% endirimlərlə qarşılaşacaqsınız. Bu gözəllik, bu yaraşıqlı aksesuarlar hədiyyə bağışlamaq üçün gözəl. Bax, bugün ad günüdür. Aygün xanıma kim nə bağışlayacaq görəsən? Əgər hədiyə axtarırsınızsa Aygün xanıma gedin Art Dekor'a. Çünki ən gözəl hədiyyələr oradadır və düşünürəm ki, ürək, sahib müəllim, Lalə xanıma heç oradan bir gözəl meyvə qabı, bilirsiniz nə sevinəcək? Almışam. Almışsınız? Bəli, bəli. Nə gözəl. Bax, Nərimanov heykəli ilə üz-üzədir. Gözəl Art Dekor. 30% endirim elədilər mi sizə? Hətta şov biznes əhlinə biraz artıq da endirim eləyirlər. Artıq tezdən almışam. Lalə xanım, bu zamana saxlasam, inciyə küsər məndən. Belə. Gözəli, belə heç eşitmişdiniz belə tezdəndən. Odur ki, Art Dekor 30% endirimlərimiz davam edir. Təşəkkürlər Art Dekorun bütün komandasına. Və Axçiyəmə təşəkkür edirik çiçəklərə görə. Həcim əli məxsusi təşəkkürlərimizi bildiririk. Sözümüzü yerə salmadığına görə. Elmar qardaşıma təşəkkür edirik. Ax çiçəyim, 20 illik ax çiçəyim. Gözəl günlərin dostu və anonim olaraq Lalə xanıma çiçək də göndərə bilərsiniz. Telefon açırsınız, ax çiçəyim apar evlərə, evə gül çatdırır. Lalə xanım da sevinir, deyir. Deyir, artıq hamısını almışam. Yaxşı eləmişsiniz. Belə, və instudiyaya təşəkkürlər. Bugün saç düzümümə görə Nurana xanıma təşəkkür eləmək istəyirəm instudiyadan. Nuranıçka, çox sağ ol, nə yaxşı ki varsan dostum. Bu günləri mənim saç düzümümə gözəl bir əl gəzdirdi və Nurana xanıma təşəkkürlər. Vizajıma görə isə Zeynəbimə təşəkkürlərimi bildirirəm. İnstudiya, var olun, sağ olun. Yeri gəlmişkən, dostlar, sizə təşəkkür eləyirik. Çingiz mənim, nə zamanda sizin, mən gəlin baxım, musiqili teatrda rolünüz? Mən bir şey deyim sizə, ayın 28-i Rus Dram Teatrında Əlini Not tamaşası gedir. Artıq bilirəm ki, anşılaqdır. Çox maraqlı aktyorlardır. İlqar qoyubu, Səfa, İlqar Səfa qoyubu tamaşanı. Orada Murad oynayır baş roldə, mənim oğlumdur, İbrahimdir və bir neçə aktrisalar var, aktyorlar var ki, ona baxsınlar, 29-ı musiqili teatrda mən və Afaq xan Bəşir qızı Bankirə daxili tamaşasıdır. Bəli, 29-u biz də lider olaraq çəkəcəyik. Çəkirsiz o. Bəli, tamaşanı lentə alıb efirdən göstərəcəyik. Həlal olsun, şoketimizi elüzə. Belə. Sağ olun, əslində sabah görüşəcəyik yenidən eyni zamanda, eyni məkanda. Özünüzə yaxşı baxın, can sağlığı arzulayıram. Buyurun, bugünkü gün üçün sonuncu nəğmə. Böyük məmniyyətlə, Azərbaycan xanımlarının rəqs elədiyi rəqslərin adı ilə, qədim məkanlarımızın adı ilə Azərbaycan qızları. Oynayacaq, rəqs eləyəcək.